PISA 2002 reytinqləri ilə əsasən deyim. Buyurun. Yəni biz 2002-ci ilin reytinq sıralamasında 81 ölkə arasında 66-cı yerdəyik. Çox və böyük oldu. ortalamanın da aşağısındayıq. Yəni və bu sadəcə Bakı şəhəri üzrə qiymətləndirmədir. Yəni bunu bütün Azərbaycana uyğulasaq 81-dən 81-də olardı. Yəni bizim üzərimizdə Afrika ölkələri belə var. Məsələn, hansı ölkələr? Zimbabve idi, səhv eləmirəmsə. Bəli. Kaş Zimbabve məktəbində oxuya biləydim. Yəni heç olmasa yəni bu günlərin pillədə yüksək olardı. Bunların hamısının səbəbi nədir səbəbi? Sistemsizlikdir, təhsil sistemi yoxdur. Bu günlərin təhsilə paralel bir sistem yaradılıb. Orta məktəblərə paralel birinci sinifdən başlayaraq tələbələr müəllim yanına gedir. Yəni məktəblər artıq öz funksiyasını itirib. Yəni, mən dünən də vurguladım. Bəli, düz deyirsiniz. Məktəb təhsil vermir. Məktəb yalnız təhsillə bağlı sənəd verir. Sənəd verir. Bu günlərin atestat verir. Yəni, bu mart ayının əvvəllərində buraxılış imtahanları keçirilir. Tədris ili iyunun 14-nə qədər tədrisdir. Mart ayında imtahan verən bir şagird öz-özlüyündə fikirləşir ki, mən artıq buraxılış imtahanı, yəni atestat imtahanını verdim. Öz-özlüyündə fikirləşir ki, mən artıq məktəbi bitirdim. Direktor da cəlb edə bilmir məktəbə, müəllim də, sinif rəhbəri də cəlb edə bilmir. Reallıqda 5 arası. Səsə cəsarət edir. Yəni bu reallığın biraz da təhlilini vermiş olsanız daha aydın olardı. İndi buyurun, verin siz. Yox, siz bu fikri dediniz ki, bu nəylə bağlıdır ki? Nəylə bağlıdır? Əsas məqsəd burada Dövlət İmtahan Mərkəzinin üzərinə böyük bir məsuliyyət düşür. Amma Elm və Təhsil Nazirliyi hələ biz görmədik ki, reallıq budur. Dövlət İmtahan Mərkəzinə məlumat göndərsin ki, imtahanların hər biri tədris bitəndən sonra təşkil olunsun. İstəyir buraxılış imtahanı, istəyir blok imtahanı. Bilirsiniz necədir? Repetitorluğa deyirsiniz müraciət, çox gözəl vurğuladınız. Valideyn repetitorluğa meyil etmir. Sistem onu repetitorluğa itələyir. Bu bir mənalı şəkildədir. Elşən bəy, 5 yaşında uşaq bugünkü gündə repetitor yanına gedirsə, demək ki, məktəbdə təhsildən söz getmir bu dəqiqə. Biz də deyəndə, buyurun. Repetitorla bağlı və tədris ilin müddəti ilə bağlı olan məsələdə Yox, bu reytinqi siz eşitdiniz? PISA-da danışır. Elşən müəllim, reytinqin nəticəsini eşitdiniz? PISA-nın? Bəli, PISA. Və bu arada bu 2002 reytinqidir. 2025-ə doğru geri getmişik. Bəhkər bəyin fikrini deyirsiniz. Mən daha çox Əmrah fikrindən kökləndim. PISA-nın Azərbaycanı bilirsiniz ki, ümumiyyətlə beynəlxalq qiymətləndirmədə iştirak normaldır, bilirik. Amma son illərdə bir də PISA-da qiymətləndirmənin nəticələrini formal olaraq yaxşılaşdırmaq üçün kalibri deyilən başqa bir layihəyə qoşulmuşuq. Aha, kalibri.